Alimlər qədim Çin imperatoru Wu'nun görünüşünü kəllə modelləşdirməsindən istifadə edərək bərpa edib. Tədqiqatın nəticələri Current Biology jurnalında dərc olunub. Bunun üçün DNT məlumatlarından, yəni canlı orqanizmin formalaşması və həyatı proseslərini davam etdirə bilməsi üçün irsi informasiyanın saxlanıldığı, nəsildən nəslə ötürülən biopolimerlərdən istifadə olunub. 1996-cı ildə arxeoloqlar Çinin şimal-qərbində imperator Wu'nun parçalanmamış kəllə sümüyünü aşkar etmiş. Yeni DNT analizi üsulları görünüş və sağlamlıqla əlaqəli bir çox genin ardıcıllığını bərpa etməyə kömək edib. İmperatorun gözlərinin qəhvəyi, saçlarının isə qara olduğu ortaya çıxıb. Onun kifayət qədər tünd dərisi müasir şimali və şərqi asiyalılara xas üz cizgiləri olub. 36 yaşına qədər sağ qalan imperatorun zəhərləndirildiyinə inanırdılar. Digərləri isə onun erkən ölümünün səbəbini xəstəlik olduğunu iddia edirlər. Yeni araşdırma isə onda insult riskinin yüksək olduğunu göstərib. Kəşf imperatorun insultun tipik əlamətləri olan nitq, yeriş və üz asimetriyası ilə bağlı problemlərinin ortaya çıxdığını göstərən tarixi qeydlərə uyğun gəlir. Qeyd edək ki, 25 aprel ümumdünya DNT günüdür. DNT-nin kəşfi insan tədqiqində və tərəqqinin mümkün olmasında dəstək olan ən böyük elmi nailiyyətlərdən biridir.